Anam dedi ki, pula qanaydı. Bu sənin hər həftəlik, həm də hazırlıq nə vacibindir. Nənə, mənim pulum bəs? Buyur kızım, bu sənin həftəlik və hazırlıq nə vacibindir. Suallarını cavablandırasınız ve onlar öz qənaətlərini necə edəcəyini elə bizim şagirdimizdən eşitsinlər. İlk öncə sizə təşəkkür edirəm. Bura gəldiyiniz üçün çox sevindim və sizin suallarınızı çox həvəslə cavablandıracağım. Ayşə xanım, uğur qazanmağınızın sirri nədədir? Adınız nə oldu? Ramazan. Ramazan. Qənaət eləməyim və pulu lazım olan yerə sərf eləməyim məni bu vəzifəyə gəlib çatmağıma çox böyük kömək etmişdir.
xahiş edirəm, mən sənə öz şagirdlərim adından öz dəyərli minnətdarlığımı bildirirəm. Şübhəsiz ki, sizin bu gözəl ideyalarınız əsasında onlar lafiyəni işləyəcəklər və qalib gələcəklər. Sonda istərdim ki, sizin son olaraq tələb və təklifiniz, arzunuz varsa mənim şagirdlərimə öz arzu və istəklərinizi bildirəsiniz. Doğru yol və düz yolu xərclənən gəlirlər. Bunlar qalib gəlməyimə kömək edir. Sizlər də bu prinsipdən istifadə edərək gələcəyinizi təmin toqlaya bilərsiniz. Bunu oxuyub müzakirə edərək öz kariyeranızı qurmağa kömək edirəm. Bu kitab mənə öz müəllimimdən hədiyyədir. Mən də bunu sizlərə hədiyyə etmək istəyirəm.